Əgər Hz. Fatimənin mübarizəsi olmasaydı, imamlar heç nə edə bilməzdi. İmamların yolunu o açdı. İmamlara fürsəti o yaratdı. Ona görə də sözün əsl mənasında Ummul Əyyəmədir, imamlar anasıdır. Təkcə biologiya baxımından ana deyil, həm də Onlar yenidən Hz. Fatimənin Fatimiyəsi vasitəsilə doğuldular. Hətta bu baxımdan deyərdim ki, necə atasının anası deyirlər, eləcə də Hz. Əliyə də ana sayıla bilər mənəvi nöqteyi nəzərdən. Yəni onun yolunu hamsı davam etdirdi, təsəvvür edin. Çox ciddi məsuliyyət bizim üzərimizə düşür. tanıtmaq məsuliyyəti Dünən dedim ki, insanın kamilliyi ictimai məsuliyyətindən, ictimai münasibətlərindən aslıdır. İnsanın mənəvi kamillik dərəcəsi onun ictimai münasibətlərində özünü göstərə bilər. Mənəviyyat, təqva, iman mücərrəd anlayışlar deyil. Cəmiyyətlə münasibətlər təqvanın güzgüsüdür, göstəricisidir. Təqva özünü birbaşa cəmiyyət insan münasibətlərində göstərməlidir. İnsan nə qədər keyfiyyətli imana sahibdir, praktiki ictimai münasibətlərində bunun izlərini görə bilərik. Cəmiyyətlə dil tapmaq, ünsiyyət mədəniyyəti, müsbət yöndən cəmiyyətə təsir göstərmək ən müxtəlif mövzuları müzakirə edib səlis mövqe ifadə eləmək. Onlar insan şəxsiyyətinin mühüm göstəriciləridir. Öz fikrini ifadə etmək bacarığı, fərqli fikrə dözümlü münasibət göstərmək, dəlillə nə, arqumentlə danışmaq, fikri əsaslandırmaq bacarığı. Bunlar çox mühümdür bir şəxsiyyət üçün. Təəssüf ki, biz bu məsələlərdən uzaq düşmüşük. Bizim həyatımız sırf fərdi bir həyatdır. Hərəmiz öz həyatımızı yaşayırıq və eyni zamanda hesab edirik ki, dini də yaşayırıq. Biz ictimai məsuliyyəti lazımi səviyyədə hiss etmirik üzərimizdə. Biz cəmiyyətdən qaçırıq ki, başımız ağrımasın. Cəmiyyətin təqririnə, tənqidinə dözümüz yoxdur. Baş qoşmaq istəmirik cəmiyyətə bizim imamımız Əliy ibn Əbu Talib aləysselam əmir bəyandı əmir kəlam o qədər natiqlik qabiliyyəti yüksək səviyyədə idi biz onun ardıcılığı bəzən iki kəlmə fikrimizi ifadə edə bilməli cəmiyyətdə müsbət yöndən təsir göstərmək üçün dinimizlə Qurani-Kərimlə lazımi səviyyədə tanışlığımız yoxdur. Quranın təfsirindən xəbərimiz yoxdur. Əlləmə Təvətəbəy kimi nəhəng bir alim deyirdi ki, hər dəfə mən Quranı açıb, hər dəfə oxuyanda elə bil ki, yeni bir şey oxuyuram. Yeni mətləblər, yeni mənalar aşkar olur mənim üçün. Amma biz onun Bu məktəbin ardıcıl olaraq bəzən bir status yazmaq bacarığımız yoxdur. Ki, öz dinimizi müdafiə eləyək, hansısa bir fikri ifadə eləyək. Bir sadə bir cümlə status yazmaq bacarığımız yoxdur. Dünyanın hər yerində bu gün din əleyhinə danışanlar o qədər də bacarıqlı deyil. Heçcəsində işini şişirtməyə biz zəyifi təsir göstərə bilərlər insanlara. Am içərəm ki, danışmağa sözləri də qalmayıb. Mənasız, məntiqsiz sözləri bəzəyib cəməta səriyirlər və qəbul edilirsə, bu bizim zəifliyimizdir, kiminsə məharəti deyil, kiminsə gücü deyil. Bizim zəifliyimiz də məsuliyyətimizdən, məsuliyyətsizliyimizdən doğur. Məsuliyyəti üzərimizdə hiss etmirik, heç nə etmirik, oturmuşuq, nəisə gözləyirik. Ona görə təsir edə bilərlər müsəlman cəmiyyətlərinə. Pul sahibi olan insanlar bizim aramızda ən yaxşı halda xeyriyyəçiliklə məşğul olurlar. Hansısa bir yoxsula ən yaxşı halda yoxsula yardım edirlər. Bir elmi materiala, kitaba, elmi işə, ictimai faydalı olan bir tədbirə təşəbbüsə heç bir məbləği dəstəyə verən adam mən deyirəm bunu sizə ki, yox dərəcəsindədir yox dərəcəsindədir. Və hamı deyə bilər ki, dindarlılıq belədir, dindarlılıq elə budur. Bunların məsuliyyəti hər birimizin boynundadır. Bir gün ilahi məhkəmə qurulanda meyar nə olacaq? İctimai faydalılıq. Hamıdan bu soruşulacaq ki, nə etdin? Cəmiyyətə nə xidmət göstərdin? Hamıdan pul sahibindən, savad sahibindən, hətta bacarıq, istedad sahibindən maddi dəstəy yoxdur bu işlərə. İntellektual iş demək olar ki 0 həddindədir. Haqqın təqdimatı çox mühüm məsələdir. Bu gün ümumiyyətlə fikrin özündən çox təqdimatına önəm verilir müasir dünyada. Müasir dünyada fikrin təqdimatı necə təqdim olunması əhəmilidir. Təkcə sənin haqq olmağın kifayət deyil. Təkcə dəlillərin sənin xeyrinə olması kifayət deyil. Sənin sözün haqq sözdürsə, bəs eləmirə e, bu? Bu qədər arxayınlıq olmaz. Haqq olduğuna görə təlaşım daha çox olmalıdı biz arxayınıq. Haqqı elə təqdim edə bilərsən ki, cəmaət başını götürüb qaça bilər. Və biz çox vaxt belə edirik. Çox vaxt belə edirik. Həm həyat tərzinlə, həm sözlə, həm rəftarla, əməllə dinimizi təqdim etmək, haqqı təqdim etmək bacarığımız çox zəifdir. Biz ümumiyyətlə dinə təqdim eləmə haqqında düşünmürük axı. Düşünən kimdir bu haqqda? Bunun barəsində. Bu haqqda düşünmürük. Bəzilərimiz elə düşünməsək yaxşıdır. Çünki bir şey eləyəndə də xarab elirik axı. Biz ya heç nə eləmirik, yaxud da başlayanda nəsə eləməyə, elə şəkildə onu eləyirik ki, din haqqında səhv təəssürat yaradırıq. İndi gəl bu dindarın din haqqında yaratdığı təsəvvürü islah elə təzədən. Cərhalla ya heç nə eləmir, eləyəndə də elə edir ki, başqalarını zəhmətə salır. İndi onun səf yarattdığı o fikirlə formalaşdırdığı o ictimai rəyin haqqında gəlin də dəyiş. Bizdənki insanları cəzb eləmirik, inanın, insanları uzaqlaşdırırıq, sonra da qınayırıq. Biz qınamaqda ustadıq. Cəməta qiymətləndirməkdə, həriyə bir ad qoymaqda ustadıq. Valla sənin təqdim elədiyin dini qəbul eləmir. Düz eləyir bu adam, ağlılı adam deyiləmir. Düz və düz eləyir. Sənin düşüncələrin elə bir-bir məhdud sayda bir sektanın düşüncələridir, bir məhdud bir marjinal bir qrupun düşüncələridir. Onu bütün cəmiyyətə təqdim eləmək istəyirsən. Sənin təqdim elədiyin dini məhdud sayda adam qəbul eləyə bilər. Çünki sənin xarakterin uyğundur, özvə bab adamları başa yığa bilərsən. Özvə uyğun adamları. Dini mövzular ümumbəşäridir, universaldır, dili hamıya tanış olmalıdır. Bütün bəşəriyyətə. Mən həmişə demişəm, bir ruhaniyin minbərdəki xütbəsini hansı dilə tərcümə eləsən, insanları qanə eləsən. Bax buna deyirəm çıxır. Maraqlı olsun dünya insana. Ey müxt, bu gün 5 nəfərə müraciət elirəm, amma hədəfi elə götürsün ki, məni dünya eşitsəmən nə deyərəm dünyaya? Dünyaya söz çatdırası olsam nə deyərəm dünyaya? Bunu hədəfləsin, bunu qarşısına məqsəd qoysun. Dinin mövzuları Allah haqqı çox aktualdır, aktual. Olduqca aktualdır bu gün. Yəni belə deyə də hava su kimi insanlara lazım fikirlərdir ki, təqdim edən yoxdur. Milli məsələlərdə də belədir elə. Milli məsələlərdə də belədir. Düzdür, biraz irəliləyiş var son dövrlərdə. Amma bu Qara Qabağ savaşı zamanında mən şəxsən bir vətəndaş kimi müşahidə etdim, gördüm ki, ciddi axıq sağlamlıqlarımız var. Rus dilində, ingilis dilində Azərbaycan həqiqətlərini dünyaya tanıtdırmaq istəyən, şəxsi təşəbbüs irəli sürən neçə dənə vətəndaş ziyalı var idi ortada. Nəzərə çarpacaq dərəcədə değildi. Sırf ictimai məsuliyyətini başa düşəy, kiminsə, hətta dövlət qurumu öz işini görsün, görürsən, bir vətəndaş olaraq. Şəxsi bir ictimai məsuliyyətdən doğan bir təşəbbüs nə dərəcədə də irəli sürən oldu. Məsələn, qonşu Rusiyanın ictimai rəyinə təsir edilən neçə dənə rus dilli zialımız oldu. Mən şəxsən bir bir daha deyirəm, bir vətəndaş kimi qanə eləmədi bizim mövqeyimizi çatdıran insanların danışığı. Əlbəttə hamısına aid deyil, bir iki tutarlı çıxışlar oldu bəlkə də cəmiyyətimizdə rus sektoru, Azərbaycan sektoru mövzusu müzakirə olunur ki, rusca təhsil alaq, Azərbaycanca və arqument də budur ki, rusca oxuyaq, rus dilini mükəmməl bilək ki, həqiqətlərimizi çatdıra bilək filan. Bə belə bir gündə olmayandan sonra bu nəyə lazımdır? Mən özüm rusca təhsil almışam və yəni bunun əleyhinə danışmaq kimi olmasın. Amma hər bir halda xarici dil mənimsəmək nə üçün lazımdır ki, biznes, karyera, nəm hansısa bir nəticə əldə etmək üçün yoxsa hansısa bir ictimai məsuliyyət var ümiyyətlə insanların üzərində. Və Fatimiyədə bu mövzulara toxunmaq lazımdır, məhz Fatimiyədə. Xanım Zəhra tək başına ictimai məsuliyyət öz üzərində hiss eliyib çıxır və bir cəmiyyətlə üz-üzə dayanır axıra qədər. Xanım Fatime Zehra xutbə oxuyur məsciddə. Xutbəsində Quran ayələrinə elə istinad edir ki, ona müxalif olan şəxslər deyir ki, Quran öyrənmək istəyən görə səndən öyrənsin. Bunu deyirdiyi ilə